Masallıda 5 bal gücündə zəlzələ baş verib. Halbuki bu günlərdə seismoloji xidmət mərkəzinin baş direktoru Qurban Yetirmişli bildirmişdi ki, güclü zəlzələ olmayacaq. Amma görünən odur ki, baş seismoloqun proqnozu özünü doğrultmadı. Ekspertlər də yeni təkanların ola biləcəyini istisna etmirlər. Son ayda yeraltı təkanlar tez-tez baş verir. Bu artıq mütəmadi xarakter daşımağa başlayıb. Yaşadığımız region aktivləşib. Qonşub litələrin hərəkəti nəticəsində bizim yaşadığımız regionda titrəyişlər müşahidə olunur və biz bunun şahidi oluruq. Əlbəttə, yeraltı təkanların tez-tez baş verməsi bu təkanların artmasından xəbər verir. Mütəmadi olaraq zəlzələ baş verəcək, çünki xüsusi seismik dövrlük indi baş verir, deyə seismoloq Qulambabayev bildirib. Ekspertlər onu da bildiriblər ki, Azərbaycanda daha güclü zəlzələ baş verə bilər.